güclülərin sırasında qərar tutub sənin adın. Sən həmişə zəfərlərə çox inamla addımladın. Dastanlara mövzu olub mübarizin, həm poladın, düşmənlərin ürəyinə salmısan ölüm qorxusu. Allah sizləri qorusun, Azərbaycan ordusu. Hər şey vətən üçün olub, ən əziz şuarın sənin. Vətən sənə əmanətdir, keşiyindəsən vətənin. Qarabağda dastan yazan şəhidlərin, qazilərin qarşısında baş əyirik. Bax, budur sözün doğrusu. Allah sizləri qorusun, Azərbaycan ordusu. Artıq bir də Qarabağa düşmən əli yetməyəcək. Xudayarın xoş avazı qulaqlardan getməyəcək. Şəhidlərin qanı heç vaxt yerdə qalıb itməyəcək. Qarabağı azad edib yaşatdız zəfər duyğusu. Allah sizləri qorusun, Azərbaycan ordusu.